yaxında Bulvar Otel'de Qafqaz Media İctimai Birliğinin sədri Hacı Azadə Talih Abbas kızının təşkilatçılığı ilə Milli Mətbuatın 140 illiyinə həsr olunmuş təntənəli tədbir keçirildi. Bəli, əyləncəli hissədən sonra mərasimin rəsmi bölümü başladı. Əyləncə nə qədər maraqlı olsa da qonaqlar və jurnalistlər mükafatı kimlər alacaq sualının həyəcanı yaşayırdılar və nəhayət mükafatlandırılma başladı. Tədbirdə 100-dən çox mətbuat nümayəndəsinə müxtəlif nominasiyalarda ustad jurnalist, peşəkar qələm, reytingli jurnalist, vicdanlı qələm və s. olmaqla 28 adlı diplom və mükafatlar təqdim olunub. Mükafat alanlar sırasında Kanalis'in ən baxımlı layihələrindən olan Region TV-nin efirində yayımlanan Firma Reality Show'su da oldu. Televiziya, regional televiziya proqramı, Reality Show, Kanalis, Firma verilmişi. Kanalımızın sevilən layihəsi ilin ən yaxşı televiziya proqramı nominasiyasının birincisi oldu. Bizim üçün həm sevinç vericidir, həm də biraz həyəcan var. Çünki bu qədər vaxtı həm heyət üzvlərinin, yaradıcı heyətinin, həm iştirakçılarının əziyyət çəkdiyi nəhayət ki, bəhrəsini verdi. Bu günləri ilin ən yaxşı reality show nominasiyasına layiq görüldü. Məncə hətta gecikmiş bir bəhrədir bu, həqiqətən. Həm digər iştirakçı yoldaşlarım, həm rəhbərlik tərəfindən çox əziyyətimiz olub. Bundan daha yaxşılarına, daha-daha-dahalarına layiqik. Firma Reality Show'su həftə içi 5 gün saat 21:00-da Region TV-nin efirində yayımlanır. Fərqli formatda təqdim olunan şovda kənd həyatının çətinlikləri, eləcə də birgə həyat sürərkən insani keyfiyyətlərin üzə çıxması, xasiyyətlərin toqquşması, kollektiv əməyə uyğunlaşmaq, ekstremal vəziyyətlərə hazırlıq, adrenalin yaşamaq və digər nüanslar əks olunur. Tədbirdə dəvətli olan firma iştirakçıları və yaradıcı heyət maraqlı çıxışlar etdilər. Müzik. Ey yollar var, inan var.